Fazil Mustafa kimdən şübhələndiyini özü açıqladı. Əvvalə kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni Müsavat Media qrupunun rəhbəri Rauf Arifoğlu ötən gün yaşadığı evin qarşısında terrora məruz qalan Milli Məclis deputatı Fazil Mustafa ilə telefon danışıq edib. Yeni sabah az xəbər verir ki, millət vəkili özünü yaxşı hiss etdiyini bildirib. Fazil Mustafa İrandan şüfələndiyini qeyd edib. Versiya təqribi o olar. Mənim başqa düşmənim yoxdur.